İstənilən neft qiyməti üçün bu gün Azərbaycan hökumətində hansısa alternativin müzakirəsi yoxdur. Axaraz xəbər verir ki, bu sözləri Mərkəzi Bankın rəhbəri Elman Rüstəmov Real TV-nin Mirşahin vaxtı verlişini açıqlamasında böhran həddi qırmızı xətt hansıdır sualına cavab verərkən deyib. Azərbaycan hökumətində heç bir halda alternativ emosional qərarın qəbulu düşünülmür. Konkret situasiya var. Biz bununla məşğul oluruq və neftin istənilən qiymətinə, istənilən çağırışa cavab verməyə hazırıq. Elman Rüstəmov həmçinin qeyd edib ki, emosional qərar qəbul etmədən, inflyasiyanı qaldırmadan, sosial maddi rifah halını qorumaqla, maliyyə sektoruna problem yaratmadan situasiyanı tənzimləmək üçün kifayət qədər potensialımız var. Ötən gün Nazirlər Kabinetinin iclasındakı çıxışımda da dedim. Hökumətin və Mərkəzi Bankın B planı var və bu planda bu ssenari və onun necə tarazlaşdırılması əksini tapıb.